Paytaxtın Qurban Xəlilov küçəsində işıqforla nizamlanan piyada keçidinin yaxınlığında park edilən avtomobillər təhlükəli vəziyyət yaradır. Avtosferas xəbər verir ki, mayın 1-də qeydə alınmış görüntülərdə piyada keçidinə 5 metr məsafədə 2 avtomobilin park edildiyi əks olunub. Eyni zamanda keçidin digər tərəfində də analoji hal qeydə alınıb. Həmçinin piyada zolağının üzərinə su qabı qoyulub. Ehtimal olunur ki, burada digər avtomobillərin park edilməsi üçün saxlanılıb. Görüntülərdə piyadaların keçiddən istifadə zamanı əziyyət çəkdiyi də əks olunub. Qeyd edək ki, qanunvericiliklə piyada keçidinə ən azı 5 metr məsafədə avtomobil saxlamaq olmaz. Çünki bu piyadaların gələn avtomobilləri, sürücülərin isə yolu keçənləri görməsinə məhdudiyyət yaradır. Xatırladaq ki, parkinq yerlərinin ödənişli edilməsindən sonra bu kimi halların sayı artıb. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.